Heydər Əliyev Fondu, Azərbaycan Dövlət Televiziyası Mədəniyyət və Turizm Nazirliyi və Mədəniyyət Fondunun birgə təşkil etdiyi 6-cı Muğam müsabiqəsinin qalibi, Qran Pri mükafatının sahibi Almaxanım Əhmədlidən xəbər var. Almaxanım şəxsi Instagram hesabında yeni fotolarını paylaşıb. Onun paylaşımı marağa səbəb olub. Fotolara çoxsaylı təriflər gəlib. Qeyd edək ki, Almaxanım Əhmədli Murad adlı şəxslə ailə qurub. O, şair Vüqar Əhmədin qızı, müğənni İzzət Bağırovun bacısı qızıdır. Sözü gedən fotoları sizlərə təqdim edirik.